Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlərlə İçi doldurulmuş, məşhur Qəvələ turşumun hazırlamasını paylaşacağam. İnşallah ki, sizlər də bəyənərsiniz. Lazım olan ərzaqları videonun alt bölümində qeyd edəcəm. Bizə lazım olacaq nə çox bəlk, nə də çox yumuşaq olmayan Qəvalı, uzun biz buna şişburun qəvalı deyirik və lazım olacaq pətrushka, nanə, onları xırda-xırda doğramışam. Üzərindən xırda-xırda doğramışam bibəri, rəngli bibəri, xırda-xırda doğramışam sarımsağı və kökü də çörkanın iri gözündən keçirtmişəm. Hamsını bir-birinə qəşəyin qatıram, qarışdırıram. Bir az pesok, bir az da tuz əlavə edirəm, çox az. Şəkər tozu ilə duzu çox az vururam, çünki sonda bankanı özlə də əlavə edəcəm. İçliyi hazırladıqdan sonra qavalını çərtib içindən tumlarını çıxardıram. qumluğunu çaxtdıqdan sonra hazırladığım içlikdən bir qədər qabanın içərisinə yerləşdirib yığıram. Hamsını eyni qayda ilə bu şəkildə içliklə doldururam. daha sonra stirl yuduğum bankaları, yəni stirl dedikdə sodalı qaynar su ilə tər təmiz yuduğum bankaların içərinə hazırladığım içlikli qəvalalardan yığıram. və hər kiloluq bankaya 1 xörək qaşığı duz əlavə eləyirəm. Yəni çox doludulu tökməyin duzu, çünki nəzərə alın ki, içliyində tərkibində duz var və ə, yarım xörək qaşığı da şəkər tozu əlavə edirəm və hər bankaya bir stəkanın yarısından üm üzüm sirkesi əlavə edirəm. Əgər sizdə alma sirkesi varsa, onda bir az az əlavə eləyin, çünki alma sirkesi daha tünd olur. Və geridə adi soyuq, filtr olunmuş su əlavə edib qapağını bağlayıram. 1 gün üzə aşağı bu şəkildə saxlayıram ki, sirke, duz, şəkər hamısı həll olsun, ə, qarışsın bütün banka boyoca. Daha sonra isə ə, bankaları çevirib səhrin soyuducuda saxlayıram. Yəni sizin səhrin padvalınız varsa, orada saxlaya bilərsiniz. Yəni bu üsulla bağladıqda mütləq ə, soyuducuda qalmalıdır. Səhrin bir yerdə qalmalıdır, amma tövsiyə edirəm ki, mütləq hazırlayın. Çox dadlıdır. Çünki inşallah ki, sizlər də hazırlayıb bəyənərsiniz. Bu qədər. Göz açınız haqqınza halal edin. Allah hər kəsin səfrəsini bol ruz bərəkətli etsin. Heç kimin gözü, heç kim qazanda qalmasın inşallah. Kanalımı bəyənirsinizsə, abunə olub like etməyi unutmayın. Yaxınlarınızla videonu paylaşmağı unutmayın. Sağ olun, salamatla qalın.